Bir neçə gündür yağan intensiv yağış səbəbindən Girdimançay və Gülyançayın torpaq mühafizə bəndlərinin yararsız vəziyyətə düşməsi səbəbindən təsərrüfata, həmçinin bir çox turizm obyektinə ciddi ziyan dəyib. Nəqliyyatın hərəkətində problem yaranıb. Baş verə biləcək təhlükənin qarşısını almaq məqsədi ilə İsmayıllı Suvarma Sistemləri İdarəsi tərəfindən rayonda tədbir görülür. Respublikamıza yağan güclü yağışlar nəticəsində İsmayıllı rayonuna güclü ziyan dəymişdir. O cümlədən Gülyançayda, Girdimançayda, Göyçay, Axoq çaylarında ziyan dəyib, cəmaatın həyət yanıb, pay torpaqlarına xeyli ziyan vurmuşdur. Çaylarda olan 80 kilometre yaxın mühafizə bəndlərimizi tamamilə silib dağıtmış. Sel nəticəsində bunlar hamısı məhv olmuşdur. Biz əhalini Gülyançayından köçürmək üçün çayın hər iki üzünə körpü qoyulmuşdur ki, seldən sonra cəmaat rahat keçsin, gəlsin. Hal-hazırda da mühafizə bəndləri qurulur, çaylarımızda işlər davam edir. Hal-hazırda ki, bu gördüyümüz kanal İsmaili Göyçəkçək magistral beton kanalıdır. Lilləmə nəticəsində, yəni bu tamamilə kanalın çox hissəsi dolub, ekskavatorlar bu kanalın üstündə işləyir, suyun verilişini bərpa etmək üçün bu günə işlər davam etdirilir. Rafiq Həsənov, Elçin Məlikov, Elgiz Abdurrahmanov, Dünya TV.